İlahi qismət elə, hər ocaqda toy olsun, sevinç fərəh ürəkdə aşıb daşan çay olsun, sədası qalxsın zilə yayılsın bütün elə, təbriklər gəlsin dilə xoş arzular pay olsun. Evlad toyu düyünü ay Elxan qardaşım şad eyliyər könlünü, bəxtə düşən bu günü say ömürdən say olsun. Elçin Mehdi sevinək, hamı desin mübarək, ailə quran Ramazan bəyi, tutu xanımı xoşbəxt görək. Bir-birinə tay olsun, bir-birinə tay olsun. Eşq olsun əvladım alıbsa. Qoy o toyda aparıcı da vasif olsun.